Salam hörmətli izləyicilər, Yeni Günəşli qəsəbəsi AB massivi 14 mərtəbəli yeni tikili binanın 5-ci mərtəbəsində qanuni 2 otaqlı 3-ə düzəlmə tam təmirli mənzili təqdim edirəm. Hal-hazırda qonaq otağı hissəsindəyik. Mənzilin sənədi çıxarışdır, yəni kupça. Ümumi sahəsi 80 kvadratdır. Mənzildə müəyyən qədər layihə dəyişikliyi edilib. Mətbəx bu istiqamətdə quraşdırılıb. Mətbəxə aid digər infrastruktur eyvan hissəyə çıxarılıb, eyvanda dolablar yığılıb. İstilik sistemi kombidir, qaz, su, işıq kompleksdə fasiləsizdir. Blok daxilində iki sürətli yeni nəsil lift quraşdırılıb. Bura mənzilin birinci yataq otağıdır. Ətrafda məktəb, bağça, bütün növ yaşayış obyektləri mövcuddur. Bina qarşısından şəhərin müxtəlif istiqamətinə marşrut xəttləri fəaliyyət göstərir. Bura mənzilin ikinci yataq otağıdır. Mənzilin təmirində keyfiyyətli məhsullardan istifadə olunub. Təmirdən sonra az bir müddətdir ki, mənzil daxilində yaşayış var. Bu hissə mənzilin dəhlizidir. Giriş qapısıdır. Giriş qapısı ilə üz-üzə istiqamətdə ümumi olan sanuzel qovşağı yerləşir. Tam təmirlidir. Bütün aksesuarlarla təchiz olunub. Mənzil 184 min manata təklif olunur.